Pəncərə raşotkası var. Kombisi var. Mətbəx mebeli də var. Ya Allah, dostlar, sizləri Məhəmmədlidən salamlayıram. Həyəti geniş, 3 otaqlı evdən tanış etməyə gəlmişəm inşallah sizi. Evin arxasına da keçmək mümkündür. 3 otaq, 1 mətbəx, koridor, hamam ayaqoldan ibarətdir. Evdə yaşayış yoxdur. Qardaş yəni alıb belə deyə harasa bir 2 il olar alıb. İndi məsəl üçün ehtiyac olmadığından yaşayış yəni olmayıb belə qeyd edək. Sənədi də kupçadır. Yola, marşruta, yəni əsas yola yaxın ərazidə yerləşir. Daxil olaq evə, sizi evdən lap yaxından və ətraflı tanış edim. Təkrar kimi olmasın, kombi var. Koridoru geniş. Ay maşallah. Koridor sistemindən daxil oluruq. Burada evin qonaq otağıdır, işıqlı və səliqəli. Burada evin yataq otağı mövcuddur. Gün düşən evdir, yəni sıxıcı ev deyil. Bu gördüyünüz də evin ikinci yataq otağı, ailə otağı. Mətbəx, xanımlara doğma olan ərazi. Təkrar kimi olmasın, mətbəx mebeli də gördüyünüz kimi quraşdırılıb hazır vəziyyətdədir. Hamam ayaqyolu da koridorda, yəni burada yerləşir, aksesuarlar taxılıb. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Qiymət olaraq neçəyə çıxsa satışa yaxşıdır. 73 min manata, 73 min manata satışdadır. Real alıcı yaxşı endirim də olar. Biz də çalışarıq ki, yaxşı endirim olsun. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddi olanlar mənimlə əlaqə saxlasınlar.